Hər vaxtınız xeyir. Ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Meşə TV studiyasında Leyla Səməndər. 7 fevral növbədən kənar prezident seçkilərində azad olunmuş. Füzuli şəhərində ümumilikdə 5619 nəfər seçki səs vermə hüququndan istifadə edəcək. Bu barədə reportda 84 saylı Füzuli Dairə Seçki Komissiyasından məlumat verilib. Qeyd edək ki, fevralın 7-sində Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. Su kəmərində təmir bərpa işlərinin aparılması ilə əlaqədar bugün Bakının Bakıxanov və Sabunçu qəsəbələrinin bir hissəsinə içməli suyun verilməsində məhdudiyyətlər olacaq. Bu barədə Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi məlumat yayıb. Qurum yaranacaq narahatlıqla əlaqədar abunətlərdən üzr istəyib. Polis əməkdaşları ötən gün vətəndaşlardan 12 silah götürüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Yanvarın 31-də polis əməkdaşları paytaxt və Respublikanın ayrı-ayrı rayonlarında 5 ədəd avtomat silahı, 7 ədəd müxtəlif markalı tüfəng, 8 patron darağı və 150 ədəd patron təhvil götürüblər. Quba rayonunda 15 yaşlı yeniyetmə qız dəm qazından ölüb. Hacı Hüseynli kənd sakini 2009-cu il təvəllüdlü Ayla Vəlixanova yaşadığı evin hamam otağında yuyunarkən dəm qazından zəhərlənib. O xəstəxanada ölüb, faktla bağlı araşdırma aparılır. Yaponiyanın qərbindəki Ishikawa əyalətində və bu bölgədəki Noto yarımadasının sahillərində baş verən zəlzələdə həyatını itirənlərin sayı 238-ə yüksəlib. Missiyas xəbər verir ki, bu barədə Ishikawa əyalətinin qubernatorluğu açıqlama yayıb. Açıqlamada təxminən 15 min insanın hələ də təxliyə məntəqələrində qaldığı, 19 nəfərin axtarışlarının davam etdiyi bildirilib. Mərkəzi hökumət yenidən qurma layihələri çərçivəsində yaşı müəyyən səviyyədən yuxarı olan ev təsərrüfatları üçün hər evə 6 milyon yen, yəni 41 min dollar yardım edəcəyini açıqlayıb. Qeyd edək ki, Yaponiya Meteorologiya Agentliyinin məlumatına görə yanvarın 1-dən 5-nədək Noto yarımadasında və Ishikawa sahillərində 5-7 bal gücündə çoxlu zəlzələ baş verib. Bugündən ümumi təhsil müəssisələrində 2023-2024-cü tədris ili üzrə qış tətili başa çatıb. Qış tətili 27-31 yanvar tarixlərini əhatə edib. Bugündən məktəblərdə ikinci yarım ilin ilk dərs günüdür. Neftçi Azərbaycan Kubokunda 40-cı səfər qələbəsini qazanıb. Bu 4-1 final mərhələsinin ilk oyununa təsadüf edib. Ağaralar Miodrag Bajoviçin ölkə kubokundakı debüt maçında 3-2 hesabı ilə Sumqayıta qalib gəlib. Bununla da paytaxt təmsilçisi 1992-ci ildən keçirilən yarışda çıxdığı 79-cu səfər görüşlərində 40-cı qələbəsini əldə edib. Qeyd edək ki, Neftçi Azərbaycan kuboku tarixində rəqib meydanında ən çox qələbə qazanan komandadır. Belə, bugünlük bu qədər. Sizsə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.